Saatdır ayında ada açıqlanmayan 2005-ci il təvəllüdlü gənc oğlan xalasının yetkinliyi yaşına çatmayan qızına təcavüz edib. RTV Teleqraf.com istinadən xəbər verir ki, Bakı şəhər sakini olan oğlan 29 noyabr 2021-ci ildə babasının evinə qonaq gəlib. Həmin gün saat 12 radələrində qonaq kimi müvəqqəti qaldığı babası Xalidə məxsus Saatlı rayonunun kəndə ərazisindəki evdə 2012-ci il təvəllüdlü xalası qızına təcavüz etmək qərarına gəlib. Cins ehtirasını təbii və qeyri-təbii yolla təmin eləmək məqsədi ilə qızın olduğu otağa daxil olub. Onu qorxudaraq köməksiz vəziyyətindən istifadə edib, qeyri-təbii yolla cinsi əlaqədə olub, ona seksual xarakterli digər zorakılıq hərəkətləri edib. Həmin şəxs cinayətkar niyyətini davam elətdirərək, qızla təbii yolla cinsi əlaqəyə girməyə cəhd edib. Qohumun otağa daxil olmasından sonra gənc oğlan niyyətini sonuna qədər həyata keçirdə bilməyib. İstintaq orqanı tərəfindən şəxs barəsində Cinayət Məcəlləsinin 29.149.3.3 14 yaşına çatmayan şəxsi zorlamağa cəhd və 150.3.3-cü 14 yaşına çatmayan şəxs barəsində seksual xarakterli zorakılıq hərəkətləri törətmək maddələri ilə ittiham elan olunub. Məhkəmədə təqsirləndirilən şəxs qismində ifadə verən, adı açıqlanmayan gənc ona elan olunmuş ittiham üzrə özünü təqsirli bilməyib. O bildirib ki, qızla cinsi əlaqədə olmayıb, ona toxunmayıb, polis əməkdaşları tərəfindən yazılmış ifadələrinə onlardan qorxduğu üçün imza atıb. O, barəsində ədalətli qərar qəbul olunmasını məhkəmədə xahiş edib. Təqsirləndirilən şəxsin əvvəllər vermiş olduğu ifadələri ilə məhkəmə baxışına verdiyi ifadələr arasında əhəmiyyətli ziddiyyətlər olduğu üçün onun ibtidai istintaq zamanı verdiyi ifadəsi elan olunub. İbtidai istintaq zamanı ifadə verən şəxs ona elan olunmuş ittiham üzrə özünü qismən təqsirli bilib. O ifadəsində göstərib ki, xalasının ailənin qızı ilə 29 noyabr 2021-ci il tarixində saat 12 radələrində Saatlı rayonunun kəndində onların evində olarkən televizor otağında olan xalçanın üzərində təbii və qeyri-təbii yolla cinsi əlaqədə olub. Qızla cinsi əlaqədə olan zaman ona zor tətbiq eləməmişəm, onun öz istəyi ilə cinsi əlaqədə olmuşam. Hadisə vaxtı qız mənə heç bir müqavimət göstərməyib, eləcə də qıza hər hansı bir xəsarət yetirməmişəm. Qızın mənim tərəfindən zorlanması ilə bağlı olan məsələlər hamısı yalandır. Belə bir şey olmayıb. İş üzrə zərər çəkmiş qismində ifadə verən qızın sözlərinə görə həmin şəxs onun xalası oğludur. O bizə qonaq gəldi. Bizdə olan gün mənlə bir yerdə televizor otağındakı xalçanın üzərində uzandıq. Daha sonra o öz paltarını və mənim paltarımı çıxararaq başımdan tutdu. Bu vəziyyətdə məni yerə sıxaraq zorla cinsi əlaqədə oldu. Həmin vaxt o məni incitdi. Bərk qışqıraraq məndən əl çəkməyini dedim. O çox güclüydü. Zərər çəkmiş qeyd edib ki, daha sonra oğlan onunla təbii yolla cinsi əlaqədə olmaq istəyərkən, bacısı Aydan məktəbdən evlərinə gəlib və onları bir yerdə görüb. Həmin vaxt o tez paltarını geyinərək həyətə çıxdı, mənə qarşı elədiyini heç kimə söyləməməyi dedi. Bu hadisəni kiməsə deməməyimiz barəsində bizi təhdid elədi. Sonra sağ ayağı ilə sol böyrümdən təpi ilə vurdu. Anam evə gələndən sonra onun mənə qarşı elədiyi hərəkətlər haqqında hər şeyi ona dedim. Bu cinayət işinə Lənkəran Ağır Cinayətlər Məhkəməsində baxılıb. Məhkəmənin hökmü ilə təqsirləndirilən şəxsə 9 ilə 6 ay müddətini azadlıqdan məhrum etmə cəzası verilib. Onun cəzasını ümumi rejimli tərbiyə müəssisəsində çəkməsi müəyyən olunub. Hökmdən narazı qalan təqsirləndirilən şəxsin müdafiəçisi tərəfindən apellyasiya şikayəti verilib. Vəkil şikayətini belə əsaslandırıb ki, məhkəmə istintaqı zamanı tədqiq olunmuş sübutlara əsasən şəxsə qarşı verilmiş ittihamı sübuta yetirilmiş hesab eləmək olmaz. Müdafiəçi təqsirləndirilən şəxsin barəsindəki hər iki maddə üzrə bəraət hökmünün çıxarılmasını istəyib. Zərər çəkmiş qızın qanuni nümayəndəsi də şikayət verib. O şikayətini belə əsaslandırıb ki, təqsirləndirilən şəxs onun qızına heç bir zorakı hərəkətlər eləməyib. Qızım yalandan danışır, elə bir hadisə olmayıb. Qızım özü də etiraf eləyib ki, şəxsin ona qarşı heç bir nalayiq hərəkəti olmayıb. O işin bu dərəcəyə gələcəyini anlamayıb. Lakin qızım gözünün önündə şəxsin qandallanaraq aparılmasından sonra hər şeyi mənə etiraf elədi. Mən də oğlanın günahsız olmasını anladıqdan sonra ilk fürsətdə apellyasiya məhkəməsinə notarial ərizə göndərdim. Şirvan apellyasiya məhkəməsinin qərarı ilə həm təqsirləndirilən şəxsin müdafiəçisi, həm də zərər çəkmiş şəxsin qanuni nümayəndəsi tərəfindən verilən şikayət təmin olunmayıb. Bu qərardan narazı qalan təqsirləndirilən şəxsin müdafiəçisi kassasiya şikayəti verib. O, müvəkkilinin barəsində bəraət verilməsini istəyib. Həmçinin zərər çəkmiş qızın qanuni nümayəndəsi tərəfindən də kassasiya şikayəti verilib. O şikayətində göstərib ki, oğlana qarşı heç bir şikayətinin olmaması apellyasiya məhkəməsində bildirilib. Amma apellyasiya məhkəməsi ərizədə barışıq sözünün olmamasını əsas gətirərək həmin ərizəni götürməyib. Mənim təqsirləndirilən şəxsə qarşı heç bir mülki iddiam şikayətim yoxdur. Belə bir iddiam gələcəkdə də olmayacaq. Qızımın mənə bildirmiş olduğu həqiqətdən sonra onun xalası oğlu ilə həm barışmışam, həm də aramızda heç bir ziddiyyətli hal qalmayıb. Tərəflərin şikayətinə Ali Məhkəmədə baxılıb. Şikayətləri araşdıran hakimlər heyəti sonda qərar verib. Qərara əsasən həm təqsirləndirilən şəxsin müdafiəçisinin, həm də zərər çəkmiş şəxsin qanuni nümayəndəsinin şikayəti təmin olunmayıb.